İntervyuda Ayşəm Rüstəmovanın vaxtıdır. Biz hazırda Bakutel 2018 Beynəlxalq Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar sərgi konfransındayıq. Sərgi konfrans Bakı Expo mərkəzdə keçirilir. Elə real intervyunu sizə Bakı Expo mərkəzdən birbaşa olaraq təqdim edirik. Bakutel 2018 24-cü dəfədir artıq Azərbaycanda keçirilir və bu konfrans, beynəlxalq konfrans bütün regionda öz nüfuzuna görə fərqlənir. Elə buna görə də region ölkələrinin, ümumilikdə iştirakçı ölkələrin gözü bugün bu konfransdadır. Bakutel 2018 ilə bağlı bizə məlumatı isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin İctimaiyyətlə Əlaqələr üzrə meneceri Zamirə Ədilova verəcək. Zamirə xanım, salam. Salam. Xoş gəlmişsiniz. Sizi Bakutel 2018 sərgi konfransında salamlamaqdan çox şadam. Bilirsiniz ki, sizin də qeyd etdiyiniz kimi Bakutel sərgi konfransı artıq 24-cü dəfədir ki, keçirilir. Bu o deməkdir ki, ölkəmizdə ən qocaman tədbirlərdən biri hesab olunur. Eyni zamanda IT sənayesinin qlobal əhəmiyyətli tədbirlərindən biridir. Beynəlxalq nüfuzuna toxunmaq istəyirdim. Bildiyiniz kimi, sərginin özünə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi birbaşa dəstək verir. Bununla yanaşı Beynəlxalq Telekommunikasiya İttifaqı sərgiyə davamlı dəstək göstərir. Hətta Beynəlxalq Telekommunikasiya İttifaqının baş katibi dəfələrlə Bakutel sərgi konfransında uğurla iştirak edir və sərginin nüfuzunu yüksək qiymətləndirir. Zamirə xanım, elə biz bayaqdan sərgini gəzirik, səhər saatlarından buradayıq. Çox ciddi təhlükəsizlik tədbirləri görülüb burada. Bundan əvvəl də nazir Ramin Quluzadənin və onun türkiyəli və rusiyalı həmkarının sərgiyə baxışı keçirildi. Burada çox yeni stendlər və çox maraqlı stendlər gördüm və istəyirəm ki, bunlar haqqında bizə siz məlumat verəsiniz. Bəli, sizin də qeyd etdiyiniz kimi, həqiqətən Bakutel sərgisi İKT sahəsində ən son yeniliklərin, xidmət və məhsulların və layihələrin təqdim edildiyi unikal bir platformadır. Burada biz informasiya texnologiyaları sahəsində bulud həlləri, elektron imza infrastrukturu, poçt, maliyyə xidmətləri, telekommunikasiya xidmətləri və bu kimi İKT sektorunun ənənəvi və qeyri-ənənəvi xidmətlərini təqdim edirik. Həqiqətən də sərgidə sizin özünüzün də gördüyünüz kimi nazirlər səviyyəsində, yəni dünyada İKT sənayesinə cavabdeh olan nazirlərin burada iştirakı da sərginin nüfuzuna dəlalət edir. Bu baxımdan VIP tur təşkil olunmuşdur. Azərbaycan Respublikasının Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə başda olmaqla Rusiya Federasiyasının, Türkiyə Cümhuriyyətinin nazirləri həmən turda iştirak etmişdi və onlara Azərbaycanda İKT sahəsində həyata keçirilən bütün işlərlə bağlı ətraflı məlumat verilmişdi. Eyni zamanda da gördüyünüz bu stendlərlə bağlı. Onu da qeyd etmək istəyirəm ki, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin qurum və müəssisələri bir pavilyon altında fəaliyyət göstərir. Onlar ayrı-ayrı stendlərdə təmsil olunurlar və siz bu stendlərə baxış keçirən zaman həqiqətən də ən son texnoloji yeniliklərin şahidi ola bilərsiniz. Gördüyünüz bu, biz hazırda Azim Telekom MMG-yə məxsus stendin qarşısında dayanmışıq və bilirsiniz ki, bu günlərim Azim Telekom MMG-nin regional data mərkəzi var ki, o regionda ilk tier 3 standartına məxsus təhlükəsiz data mərkəzi hesab olunur. Bu data mərkəz bizə imkan verir ki, Azərbaycan özünün belə deyək, informasiya ehtiyatını, data məlumatlarını bu mərkəzdə daha təhlükəsiz şəkildə 24 saat ərzində mühafizə olunan bir serverlərdə yerləşdirə bilsin. Əlavə olaraq məlumat verim ki, bizim ehtiyat data mərkəzi də inşa ediləcək və hazırda bu istiqamətdə işlər davam etdirilir. Bugün Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin bir çox qurumları, yəni burada bir neçə stendlə çıxış edir və bu stendlər həm böyüklüyünə görə, həm də yeniliklərinə görə digərlərindən fərqlənir. Azərpoçtun stendini mən gördüm, çox
maraqlı idi. Az promo mən gördüm burada. Və burada daha çox məktəblilərin iştirakı var idi. Mən həm onların, həm ümumiyyətlə iştirakçı ölkələr haqqında istəyirəm məlumat verəsiniz. Bu il 20-dən çox ölkəni, 200-dən çox şirkət burada təmsil edir və ondan çox ölkənin stendi var burada. Hətta okeanın o tayından Amerika Birləşmiş Ştatlarının stendi var. İstəyirəm siz daha bu məlumatları genişləndirəsiniz. Bəli, təşəkkür edirəm önəmli statistika üçün. Həqiqətən də bu illərin Bakı sərgisinin iştirakçılarının sayında kifayət qədər artım müşahidə olunur. 20 ölkədən 230-adək şirkət burada təmsil olunur. Bundan əlavə 10 ölkə milli pavilyonla öz xidmət və məhsullarını təqdim etmə imkanı əldə edib və həmin ölkələr arasında Amerika Birləşmiş Ştatları, Birləşmiş Ərəb Əmirlikləri, Rusiya, Türkiyə, Sloveniya, Çexoslovakiya kimi ölkələrin adlarını biz qeyd edə bilərik. Bundan əlavə də yeni bir daha mən qeyd etmək istəyirəm ki, Bakı sərgisi sadəcə sərgi və buradan təqdim olunan məhsul və xidmətlərin nümayişi ilə yekunlaşmır. Həm də bu sərgi çərçivəsində beynəlxalq konferanslar keçirilir. Hansı ki, həmin konferanslar İKT sənayesinin yeni trendlərinin, yeni təmayüllərinin formalaşdırılmasında mühüm rol oynayır. Belə tədbirlərdən bəzilərini mən sizin üçün həm tamaşaçılar üçün məlumat olsun deyə xatırlatmaq istəyirəm. Bilirsiniz, Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının İKT nazirlərinin yüksək səviyyəli görüşü keçirilir. Bundan başqa MDM məkanında rabitə administrasiyalarına cavabdeh qurum hesab olunan Regional Rabitə Birliyinin yüksək səviyyəli iclası dünən keçirilib. Bundan başqa Bakı sərgisi içərisində ilk dəfə olaraq Xəzər İnnovasiyalar konferansı keçiriləcək. Bu konferansda da İKT sahəsində cavabdeh nazirlərin, bir çox ölkələrin nazirlərinin iştirakı nəzərdə tutulub. Burada həm də mən belə başa düşdüm ki, təcrübə mübadiləsi həyata keçirilir. Bəli, təbii olaraq təcrübə mübadiləsi həyata keçirilir. Belə deyək, həm informasiya mübadiləsi aparılır. Çünki bir növ biz məhsul və xidmətlərimiz haqqında məlumat verməklə həm də yeni əməkdaşlıq əlaqələrinin qurulmasına zəmin yaratmış oluruq. Bundan başqa mən bir məqamda gəliyim ki, bizim üçün önəmli tədbir olduğu üçün Xəzər İnnovasiya sərgisi konferansı bundan sonra da davamlı olaraq keçirilir. Bu il məhz 24-cü Bakı sərgisində həmin konferansın əsası qoyulur. Aydındır. Bax, robotlar burada nümayiş olunur. Bir çox tip sahəsində bir çox yeniliklər nümayiş olunur. Bax, ən innovativ, ən sizin də diqqətinizi çəkən daha maraqlı layihələr haqqında istəyirəm danışasınız. Hansı ki, bunların görüntülərini biz təqdim edəcəyik. Bəli, çox gözəl vurğuladı. Səhiqətində bilirsiniz ki, son illər ölkəmizdə startup ekosisteminin qurulmasına böyük diqqət göstərilir. Bu həm dövlət səviyyəsində, həm də qurum və müəssisələr səviyyəsində xidmət dəstəklər göstərilir. Bu baxımdan bu illərin mən onu da qeyd edim ki, Bakı sərgisində rekord sayda startup layihələri təqdim olunur. Bu il artıq 50-yə də startupçı öz ideya və məhsullarını təqdim etmə imkanı qazanıblar. Bilirsiniz, siz dediniz robotlar. Bəli, biz Azərbaycan Robot Mühəndisləri Akademiyası ilə birlikdə müəyyən kurslara dəstəkləri veririk robot texnika sahəsində. Hətta Robot Park, yəqin ki, mətbuatdan da sizə tanışdı. Robot Park adlı layihənin, bəli, layihənin icrasına başlanıb. Bu layihə imkan verir ki, ölkəmizdə robot texnika sahəsi təşviqi olunsun, bu sahədə mütəxəssislərin hazırlanmasına şərait yaradılsın. Eyni zamanda da gələcəkdə, kim bilir, artıq dronlar, robotlar idarə eləməyə başlayıb. Bəlkə də Azərbaycan istehsalçı ölkələrdən birinə çevrilə bilər. Hər halda bunun üçün mümkün şərait yaradılır. Gəldikdə Mənə maraqlı oldu, Azərforçdum. Yəni, biz özümüz bir həm vətəndaş kimi intensiv şəkildə istifadə edirik. Hansısa xarici sifarişlər, hansısa məktublar poçt vasitəsilə bizim özümüzə çox maraqlıdır. Orada bir neçə yeni layihənin təqdimatı həyata keçiriləcək və bu təqdimatlarla bağlı istəyirəm ilkin məlumatı siz bizim tamaşaçılara çatdırasınız. Məmnuniyyətlə. Bilirsiniz ki, artıq uzun müddət ki, Azərpoçt MMC ölkəmizin ilk milli poçt operatorudur. Ənənəvi poçt xidmətləri ilə yanaşır, qeyri-ənənəvi xidmətlər də göstərilir. Bu xidmətlərə hansılar daxildir?
poçt bank maliyyə xidmətlərini göstərmək necə deyim, səlahiyyəti əldə edib bir növ. Bu baxımdan artıq 2 ildir ki, biz poçt və telekommunikasiya şəbəkələrinin, şöbələrinin nəzdində şəbəkə xidmət mərkəzlərini istifadəyə vermişik. Hər halda indi bir çox artıq vətəndaşlarımız həmin xidmət mərkəzlərinin birbaşa istifadəsinə çevrilib və orada onlar üçün təvəzzürkarlıqdan uzaqda olsa unikal şərait yaradılıb. Yəni, onlar poçta gəlməklə həm istər kommunal haqları ödəyə bilərlər, həm telekommunikasiya xidmətlərini istifadəyə görə ödənişlər edə bilərlər, həm valyuta mübadiləsi, xaricə pul göndərmək, köçürmələri həyata keçirə bilərlər. Bundan başqa orada özünə xidmət terminallara fəaliyyət göstərirək, həmin terminallar vasitəsilə onlar heç bir insan əməyi olmadan özlərinə xidmət göstərə bilərlər. Yəni, bilirsiniz ki, elektronlaşma bu günlərim artıq ən üst səviyyədədir və biz bunun çalışırıq ki, şəbəkə xidmət mərkəzlərində də əhaliyə ən yaxşı formada təqdim edək. Bundan başqa, yəni, elektron imza bilirsiniz ki, bugün bir çox şəxslər real imzadan əlavə elektron imzaya sahib olmaq istəyirlər və onlar da gəlib şəbəkə xidmət mərkəzlərində bu imzaları əldə edə bilədim. O ki, qaldı poçt bizim gördüyünüz kimi innovativ Azərpoçt stendində nümayiş olunan yeni bir layihə var. Həmən yeni layihəm onu nəzərdə tutur ki, biz artıq avtomatlaşdırılmış formada, yəni bir şəxs həmən şöbəyə yaxınlaşaraq bütün əməliyyatları özü yerinə getirə biləcək, yəni icra edəcək. Ondan sonra səhər poçt şöbəsinin əməkdaşı, əməliyyatçı gəlib o xidmətləri başa çatdıra bilər. Bilirsiniz, bir az xidmətlər var ki, ona hər hansı sahib poçt və telekommunikasiya əməkdaşının müdaxiləsi mütləqdir. Bax, bu layihə fikirləşirik ki, olduqca uğurlu olacaq. Gələn ildən hətta biz bu layihəni təqdim etmək, geniş formada təqdim etməyi düşünürük. Hazırda isə Bakutel sərgisi çərçivəsində prototipi nümayiş olunur. Sonra bilirsiniz ki, artıq son illər poçt həm də hub deyirik, tranzit poçt mərkəzi funksiyasını yerinə yetirir. Bugün Azərpoçt vasitəsilə Çindən elektron ticarət yolu ilə əldə olunan məhsullar Azərpoçt MMC-yə daxil olaraq orada çeşidlənərək müxtəlif dünyanın 20-yədək ölkəsinə göndərilir, keçidlidir. Bu layihə barədə ətraflı məlumat bizim stendimizdə təqdim olunacaq, yenilikləri göstəriləcək. Bundan başqa poçtdan danışmışkən, bu bizim, yəni birbaşa poçtun, Azərpoçtun stendində təqdim olunan layihə deyil, amma əminəm ki, ziyarətçilərin çox marağından səbəb ola biləcək. Bakı Expo mərkəzinin foyesində biz artıq poçt tarixinə həsr olunmuş poçt müzeyi, poçt və telekommunikasiya müzeyi fəaliyyət göstərir və onu təqdim edirik. 3 gün ərzində burada olacaq. Bəli, 3 gün ərzində o foyedə fəaliyyətini davam elətdirəcək. Bilirsiniz ki, bu il ölkəmiz üçün yubiley ilidir, yəni Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi timsalında biz bir çox sahələrdə 100 illik yubiley mərasimlərini təntənəli şəkildə qeyd etmişik, yəni bu tarixi hadisəni. O cümlədən də Poçt və Teleqraf Agentliyinin yaradılmasının 100 illiyidir və biz fikirləşdik ki, belə bir əlamətdar tarixdə belə bir poçt müzeyi təqdim edək. Həmən müzeydə poçt işçisinin geyimindən tutmuş, onun işçi masasına o vaxt göndərilən məktublar, bağlamalar, əsgər məktubları hətta bunların real nümunələrin siz gəlib yaxınlaşıb həmin stenddə tanış ola bilərsiniz. Görüntüləri biz tamaşaçılarımıza təqdim edəcəyik. Hələlik isə mənə maraqlıdır ki, bax, artıq deyirsiniz, 24-cü dəfədir bu sərgi konferans keçirilir. Bax, bu konferans, bu ilki konferansın digərlərindən fərqi nədir? Bir neçə sözlə, bilirəm ki, daha genişli stendlər, daha yeniliklər var, daha hətta bu il ilk dəfə olaraq sərginin adına innovasiya sözü əlavə olunub. Dünən bunu Nazir müavininin çıxışında mən qeyd eləmişdim. Bax, bu ilki sərginin ümumilikdə ötən ilkilərdən fərqi. Bəli, çox gözəl qeyd etdiniz. Həqiqətən, keçən artıq bilirsiniz ki, bizim sahənin
həcmi genişləndikcə, burada innovasiyaların rolu artdıqca bizim nazirliyin adında da dəyişikliklər olur. Hətta belə elə arasında ən çox adı dəyişilən nazirlik kimi tarixə düşüb. O baxımdan yeni həqiqətən də biz zərurət duyduq ki, sərgi konfransını da adı dəyişdirsin, ora innovasiya söz əlavə olsun. Qısa haşiyə çıxıb demək istəyirəm ki, bu yaxın müddətdə ölkə başçısı cənab İlham Əliyevin fərmanı ilə məhz İnnovasiyalar Agentliyi Nazirliyin iki qurumunun bazasında yaradılıb və hazırda həmən İnnovasiya Agentliyinin formalaşdırması istiqamətində işlər gedir. O ki, qaldı sərginin digərlərindən fərqinə, bəli, siz düzgün qeyd etdiniz ki, biz hər il çalışırıq ki, burada innovasiyaların həcmini artıraq, sərgini genişləndirək, rəngarəng əhatəli eləyək, eyni zamanda işgüzar proqramla dəyişiklikləri eləyək. O, həm bizim sərginin ziyarətçiləri olan adi insanlar üçün, həm də sərginin işgüzar ziyarətçiləri üçün olduqca maraqlı olsun, həm faydalı olsun. Bu baxımdan bu il yeni qeyd etdiyim kimi rekord sayda startapçı cəlb olunub və onlar öz xidmət və məhsullarını nümayiş etdirirlər. Bundan sonra iştirakçı ölkələrin sayı artıb. Milli pavilyondan daha çox ölkə iştirak eləyir hazırda. Və daha son təmayüllər nümayiş olunur. Çalışırıq real nümunələr. Məsələn, əvvəlki illərdə elə olurdu ki, sadəcə layihələr informativ xarakterli idisə, bu il artıq interaktiv müstəviyyə qədəm qoyub. Bugünlərim real siz nəticələri görə bilərsiniz. Məsələn, qeyd etdiyiniz, bayaq da qeyd etdiyiniz kimi robot texnikanın inkişafı ilə bağlı siz real nümunələri görə bilərsiniz. Sonra biz hər dəfə sərginin əyləncəli etməyi də çalışırıq. Hətta burada uşaqları, yeniyetmə və gəncləri də nəzərdə alırıq. Bilirsiniz ki, bu il ilk dəfə olaraq bu innovativliyi bu mövzuda da qoruduq. Dünyanın ilk sürətli robot qapçısı hesab olunan robot keeper Bakıtel sərgisinin ziyarətçilərini salamlayacaq. Hətta yeni burada iştirakçılar həmən qapıçıya qol vuraraq hədiyələr qazanmaq imkanı əldə edəcəklər. Bu kimi bir çox dəyişikliklərə, yeniliklərə sadalamaq olar və mən çox ümid edirəm ki, həqiqətən də bu sərgi hamı üçün çox maraqlı olacaq, rəngarəng olacaq və onlara faydalı ola biləcək. Bəs yəni bu sərgiyə qatılımı, sərgiyə iştirakı necə qiymətləndirirsiniz? İnsanların marağını, ziyarətçilərin çoxluğunu necə qiymətləndirirsiniz? Ümumiyyətlə necə gözləyirsiniz? Həqiqətən bizim üçün siz gəlib sərginin real vəziyyətini, tam hazır vəziyyətini görürsünüz. Biz isə bu işin içində oluruq. Hazırlıq prosesini həyəcanla gözləyirik, hansı nəticələr əldə olunacaq. Bunlardan da biri təbii ki, ora ziyarətçi axınının təmin olunmasıdır. Bu baxımdan, belə deyək, heç bir iş PR-sız olmaz. Biz buna önəm veririk, amma bununla yanaşı həqiqətən də sərginin özü o qədər rəngarəng və sevilən bir sərgiyə çevrilib ki, artıq insanlar özləri heç bir kənar müdaxilə olmadan gəlib sərginin içində iştirak edirlər. Ziyarətçilərin sayı hər il demək olar ki, artır. Bundan başqa yeni kateqoriyalar üzrə sərgi ziyarətçiləri müxtəlif olur. Məsələn, işgüzar insanların sayı getdikcə artır. Onlar artıq bu sərgiyə real əməkdaşlar əlaqələrin qurulması platforması kimi baxırlar. Bundan başqa, məsələn, uşaqlar yeniyetmələr daha çox maraq göstərirlər. Çünki artıq yenə dediyimiz kimi, onlar real nümunələrlə tanış olmaq şansı əldə edirlər. Bugünlərim texnologiya hər birimizin həyatına sirayət eləyir, amma bundan ən çox yararlanan demək olar ki, uşaqlardır və onların gələcək təməlləri qurula bilir. Məsələn, biz müşahidələrimiz göstərir ki, hətta bu sərginin iştirakçı olan yeniyetmələr sərgidən sonra bu sahəyə maraq yaranır və onlar bu ixtisas, məsələn, İKT mühəndisliyi sahəsində ixtisaslara yiyələnmək istədiklərini bildirir. Vizual olaraq gördükləri üçün onlar da daha böyük maraq dairəsində girir. Mən uğurlar arzuluyuram sizə və sərgidəki işinizə. Həqiqətən də burada böyük bir işin, komandanın işinin görüldüyü göz qabağındadır və mənə bir daha bu maraqlıdır ki, bax bu sərgidə iştirak ediniz, sərgiyə gələnlər.
sərgi 3 gün davam edəcək. Ola bilsin ki, burada bizim real vasitəsilə məlumat alıb gəlmək istəyənlər olacaq. Hər hansı bir limit, yaş limiti ola bilər, hansı sənədlərlə gəlməlidirlər. Qısaca desəniz, onlar üçün də maraqlıdır. İlk öncə bunu həm az yaşlılar üçün, həm də böyüklər üçün xatırlatmaq istəyirəm ki, sərgi konferans onlayn qeydiyyat yolu ilə də qeydiyyatdan keçir, iştirak etmək mümkündür. Amma bir mənalı şəkildə şəxsiyyətlərini təsdiq edən sənədləri özləri ilə gətirsinlər. Bu gün günorta saatlarından sonra sərgi ziyarətçilər üçün açıq olacaq. Bununla bağlı sərginin saytında, eləcə də kütləvi informasiya vasitələrində əhaliyə məlumatları veriləcək. Yəni, müəyyən rəqəmdə səhv eləyə bilərəm, üzr istəyirəm. 16 yaşdan yuxarı şəxslər buyurub gəlib sərginin işində iştirak eləyə bilər. Daha az yaşlılar isə valideynlərinin himayəsi ilə sərgidə gəlib baxa bilər, yeniliklərlə tanış ola bilər. Mən sizə bir daha çox təşəkkür edirəm. Real intervyuya qonaq olduğunuz və ətraflı məlumat verdiyiniz üçün. Bizim sərgimizə belə geniş yer ayırdığınız üçün sizə də uğurlar arzulayıram. Real intervidə Ayşəm Rüstəmovanın vaxtı idi. Biz sizə Bakı Expo Mərkəzdən Bakutel 2018 Yüksək Beynəlxalq Yüksək Texnologiyalar, İnnovasiyalar sərgi konferansından birbaşa məlumat verdik və bu konferans öz işinə bugün başlayıb, ancaq ayın 7-sinə qədər öz işinə davam edəcək.